günden geri hatlara çıksın. Avtobuslar, ondan sonra təcili maşınları. Yani Şamaxı rayonunun təchizatı ilə bağlı görülən işler indiki mərhələdə kifayət. Həm prezidentin ehtiyat fondundan ayrıldı, həm də ki dövlət büdcəsindən. Və prinsipcə biz bütün şəhərlərimizdə texnika ilə təchizatı gərək yüksək səviyyə qaldıraq. İndi Şamaxı birinci şəhərdir. Bu baxımdan amma digər şəhərlərdə mən demişəm, şəhər nəqliyyatı bir çox yerlərdə bərbad vəziyyətdədir. Kommunal texnikanın çatışmamazlığı problemə yaradır. Artıq təkliflər hazırlayın. Bizim bütün şəhərlərimizdə müasir texnika təchizatı təmin edilməlidir. Və həm sərnişin nəqliyyatı, kommunal texnika, təcili tip maşınları Bakı şəhərində bu öz həllini tapıb. Baxmayaraq ki, Bakıda da hələ ki köhnədən qalan avtobuslar var, yavaş-yavaş onlar da sıradan çıxır, yeniləri ilə əvəzlənir. Bir çox şəhərlərə təcili tip maşınlarının göndərilməsi təmin edilmişdir. Ancaq vaxt keçir, onların da istismar müddəti başa çatır, sıradan çıxır, qəzaya uğrayır. Ona görə kompleks şəklində, indi Şamaxı rayonunun timsalında biz prinsipcə görürük ki, nə qədər Şamaxı rayonun əhalisini nəzərə alaraq digər rayonlarda da nə qədər texnika lazımdır. Bunları biz tədricən həll edəcəyik. Oldu cənabınızın. Və mən göstəriş vermişdim ki, Şamaxı şəhərinin avtomobil yollarının da təmiri ilə bağlı tədbirlər görülsün. Kənd yollarının bir çoxu asfaltlanıb, hətta ucqar kəndlərə də asfalt yolları çəkilib. Amma şəhər yolları o qədər də yaxşı vəziyyətdə deyil. Ona görə həm kənd yollarının çəkilişinin davamı, eyni zamanda Şamaxı şəhərinin yol infrastrukturunun müasirləşməsi ilə əlaqədar əlavə tədbirlər görülməlidir. Dayanacaqlar da pis vəziyyətdədir. Ona görə yeni bu texnika bütün şəhər infrastrukturunun müasirləşməsinə xidmət göstərəcək. Və əsas məsələ insanların sağlamlığıdır və təhlükəsizliyidir. Bu təcili tibb maşınları hər yerdə lazımdır. Müasir özü də ən aparıcı şirkətlərin istehsalıdır. Və yeni avtobuslar əlbəttə ki, həm rahatlıq gətirəcək, həm də ki, təhlükəsizlik baxımından da çox vacibdir. Təşəkkür edirik sizə, cənab prezident. Daha sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şamaxıda Heydər Əliyev fondu tərəfindən inşa edilmiş 2 nömrəli körpələr evi uşaq bağçasının açılışında iştirak etdilər. 110 yerlik bu müəssisədə uşaqların təlim-tərbiyəsi ilə məşğul olmaq üçün hərtərəfli şərait yaradılıb. Bir sözlə, binada uşaqların gələcəyin sağlam vətəndaş kimi yetişmələri üçün hərtərəfli şərait qurulub. Qruplar yaradılarkən müasir təlim-tərbiyə qaydaları rəhbər tutulub. Uşaqların istirahəti və əyləncəsi üçün geniş imkanlar açılıb. Təhsil ocağındakı bütün otaqlar lazımi avadanlıqla təchiz edilib. Burada balacaların ilk yaşlarından intellektual, fiziki və əqli inkişafı, onların istedad və qabiliyyətlərinin üzə çıxması, sağlamlıqlarının qorunması, insanlarla ünsiyyətin qurulması diqqət mərkəzində saxlanacaq. Bütövlükdə Heydər Əliyev fondunun təşəbbüsü ilə gənc məcburi köçkün ailələri üçün 16 mənzilli bir yaşayış binası, rayonun Məlikçobanlı, Birinci Çaylı, Quşcu, Avaxıl, Dədə Günəş və Meysəri kəndlərində ümumilikdə 1212 yerlik orta məktəb binaları, Şamaxı şəhəri, Şəhriyar qəsəbəsi, Quşcu kəndlərində ümumilikdə 290 yerlik körpələr evi uşaq bağçaları, Həmiyəli, Birinci Çaylı, Quşcu, Məzəndiyyə, Avaxıl, Məlhəm və Meysəri kəndlərində tibb məntəqələri inşa edilib, Qaleybuğurt və Saqiyan kəndlərində 320 yerlik orta məktəblər, 210 yerlik Şamaxı Texniki Humanitar və Təbiət Fənləri Təmayülü Liseyi və Rayon Mədəniyyət Mərkəzi əsaslı təmir olunub. Açılışı olan tədris tərbiyə ocaqlarından biri də Şamaxının Meysəri kəndindəki körpələr evi uşaq bağçasıdır. 1926-cı ildə fəaliyyətə başlamış Meysəri kənd 120 şagir yerli tam orta məktəbinin köhnə binası istismar üçün yararsız olduğuna görə 2018-ci ildə Heydər Əliyev fondunun təşəbbüsü ilə kəndin giriş hissəsində yeni 132 şagir yerli məktəb inşa edildikdən sonra fond tərəfindən məktəbin köhnə binası körpələr evi uşaq bağçasına uyğunlaşdırılmış layihə üzrə əsaslı təmir edilib. Körpələr evi uşaq bağçasında 2019-cu ildə başlanan təmir işləri 2020-ci ilin aprel ayında yekunlaşdırılıb.
40 yerlik körpələr evi uşaq bağçasını uşaqlar üçün yataq və oyun otaqları, idman və musiqi zalları və digər zəruri otaqlar mövcuddur. Bağçanın həyat yan ərazisində yenidən qurma və yaşıllaşdırma işləri aparılıb, uşaq əyləncə qurğuları, müasir işıqlandırma sistemləri quraşdırılıb. Kənd yerlərində belə bağçaların və digər sosial, mədəni, təhsil obyektlərinin istifadəyə verilməsi ölkəmizdə şəhərlə kənd arasında fərqin getdikcə aradan qaldırılması üçün atılan mühüm addımlardandır. Bu cür layihələr göstərir ki, Azərbaycanda həyata keçirilən sosial layihələrin miqyası və coğrafiyası getdikcə daha da genişlənir. Bugün ölkədə həyata keçirilən sosial islahatların əsas təsiri özünü insanların yaşayış səviyyəsində göstərir. Dövlət daha çox az təminatlı və xüsusi diqqət tələb edən təbəqənin sosial qayğılarının həllinə çalışır. Bu zaman dövlət məsələyə həm də kompleks yanaşır və bu yanaşma bütün əhali təbəqələrini əhatə edir. Bu sırada qaçqın və məcburi köçkünlərin həyat şəraitinin yaxşılaşdırılması diqqət mərkəzində saxlanılır. Artıq bu kateqoriyadan olan insanlar üçün ölkənin müxtəlif ərazilərində salınan yeni qəsəbələrdə və müasir yaşayış komplekslərində 300 mindən çox insan məskunlaşır. Şəhid ailələrinin, müharibə veteranlarının mənzillərlə təmin olunması dövlətin sosial siyasətinin prioritetlər sırasına daxildir. Dövlət həm də təbii fəlakətdən zərər görən vətəndaşların problemlərinin həllinə xüsusi qayğı ilə yanaşır. Baxmayaraq ki, təbii fəlakət hər bir ölkədə baş verir, amma başqa ölkələrdən fərqli olaraq bizdə təbii fəlakətin fəsadları, vətəndaşın dövlətə etimadı, dövlətin isə vətəndaşın qayğısına qalmaq vəzifəsinin birgəliyi sayəsində həll olunur. Ötən ilin fevralında baş vermiş zəlzələ zamanı Şamaxıda xeyli sayda ev qəzalı vəziyyətə düşmüşdü. Dərhal hadisə yerinə gələn dövlət başçısı qəzanın fəsadlarının aradan qaldırılması üçün təcili tədbirlər görülməsi ilə bağlı müvafiq tapşırıqlar verdi və sərəncamlar imzaladı. Bunun nəticəsi olaraq indiyədək çoxlu sayda yeni evlər və çox mərtəbəli binalar tikilib və bərpa olunub. Şamaxıda olarkən Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva yeni tikilmiş 51 mənzilli binada oldular. İstismar müddəti keçmiş binalarda yaşayan vətəndaşların mənzil məişət şəraitinin yaxşılaşdırılması üçün Prezident İlham Əliyevin sərəncamı ilə tikilmiş binada sakinlərin rahatlığı üçün hər cür şərait yaradılıb. Dövlət başçısı və xanımı daha sonra zəlzələdən zərər çəkənlər üçün inşa olunmuş 110 mənzilli binalardakı mənzillərə baxdılar. Bütövlükdə 2019-cu ildə baş vermiş zəlzələdən sonra rayonda 205 ev tikilib, 1219 ev bərpa və 1125 ev təmir olunub. Ümumilikdə 174 mənzilli, o cümlədən 4 mərtəbəli, 44 mənzilli, 5 mərtəbəli, 20 mənzilli və 5 mərtəbəli, 110 mənzilli binaların tikintisi başa çatdırılıb. 1560 şagird yerli Şəhər 2 Salih Tam Orta Məktəbi üçün yeni korpusun inşası və digər korpusun əsaslı təmiri davam etdirilir. Bütün bu görülən işlərə Heydər Əliyev fondu çox mühüm töhfələr verir. İndiyədə fond tərəfindən 35 fərdi ev inşa edilib və 12 evdə bərpa işləri aparılıb, 290 uşaq yerlik, 4 körpələr evi uşaq bağçası, 360 şagird yerlik, Məlik Çobanlı kənd tam orta məktəbi üçün yeni binalar tikilib və 408 şagird yerlik, Carhan kənd tam orta məktəbinin tikintisi davam etdirilir.